Azərbaycan Respublikası prokurorluğu sosial şəbəkələrdə Orduxan Teymurxan kimi tanınan Hollandiyada yaşayan siyasi emigrant bloger Orduxan Teymurxan oğlu Bəbirova qarşı cinayət işi qaldırıb. Onun haqqında rəsmi axtarış elan edilib. Məlumatda cinayət işinin qaldırılması barədə qərarın noyabrın 29-unda Bakı şəhər Nəsimi rayon məhkəməsində verildiyi qeyd olunur. Orduxan Teymurxan 214-2 terrorizmə açıq çağırış, 220.2 kütləvi ixtişaşları təşkil edilməsi, 281.2 dövlət əleyhinə yönələn açıq çağırışlar maddələri ilə ittiham olunur. Bu barədə Orduxan Teymurxan canlı yayım açaraq Hollandiya polisində olduğunu qeyd edib. Bir daha sizi salamlayıram, hörmətlə vətənlərim azərbaycanlılar. Mən artıq polis bölməsində oldum. Yəni polislə və mənim vəkilimlə elə burada polis bölməsində görüşdüm. Əsas sizə çatdırmaq istəyirəm ki, yəni mən indi bu dəqiqədə hələ polis bölməsinin qarşısındayam. Mənim daha bir neçə görüşüm olacaq. Daxili İşlər Nazirliyində belə yəni görüş təyin edəcəklər mənimlə. Və bundan biraz öncə demişdim ki, gedəcəm İnterpolun Hollandiyada olan bölməsinə. Əfsuslar olsun ki, İnterpolun Avropada təkcə Fransada Lyon şəhərindədir. Mənim vəkilimin mənə çatdırdığı informasiyaya görə təkcə Lyon şəhərində var İnterpolun bölməsi. Daha sonra siyasi fəal bloger Orduxan Teymurxan Meydan TV-yə canlı yayına qatılıb və aparıcının suallarını cavablandırıb və qeyd edib ki, ona qarşı açılan cinayət işi əsassızdır və o dövlət əleyhinə çağırışlar etməyib. Olunmuş məqalələri göndərdilər. Mən birinci doğrusu elə bildim ki, zarafatdır. Yəni hakimiyyətin bu qədər yanlış addım atmasına bu qədər bunların doğrudan da üzr istəyirəm bu sözümə görə ağılsız olduqlarına inanmırdım. Amma gördüm ki, ciddi mənbələrdir. Ondan sonra inandım və göndərən adamlar da doğrudan da çox ciddi adamlarıdır. Və bir müddət şok keçirdim. Yəni, dedim, bunlar doğrudan çaşıblar. Amma görürsünüz ki, artıq bütün saytlarda, bütün qəzetlərdə, jurnallarda dərc olunub artıq ki, bəs bunlar belə bir addıma atıblar. Orduxan, bəs səbəb kiminlə göstərilib? Niyə sizə cinayət işi açılıb? Cinayət məcəlləsinin fərqli maddələri ilə iş açılıb. Doğrusu, Azərbaycan Respublikasının cinayət məcəlləsini mən heç nə bir hüquqşünas deyiləm, doğru bilmirəm. Amma o maddələrdən mən belə çıxarış çıxardım ki, terrora çağırış, kütləvi ixtişaşlara çağırış, yəni polisə müqavimət göstərin, polisə qarşı durma yaranın, belə-belə şeylər. Amma mənim üçün çox maraqlısı budur ki, bunları hardan götürüblər bunlar? Əgər bu belə bir doğrudan da ciddi bir cinayət işi açıblarsa, hansı mənbələrdən götürüblər? Mən xatırladığım qədər, mən heç vaxt heç yerdə belə bir çağırışları etməmişəm.